Bu məktəbdə 102-ci evdir bu hadisə baş verib. İçəri girirsən ağzı yumurlar ki, burada yox, bu buranın sinifinə aid deyil. Necə sinifinə aid olmayan bir uşağın içəridə işi ola bilər? Bu məktəbə aid olmayan bir uşağın içəridə işi ola bilər sizcə? Xeyr. Deyirlər qapının ağzında vurulub. Bəli, deyirlər ki, qapının içində, yəni içəridə vurulub. Görən adamlar deyir ki, mənə zəng olundu ki, ged uşağı götürmüsən mi? Və mənim qızım şokdadır hələ də. Həmin, yəni xanım zəngiləri. Mən gəldim, deyirlər ki, yox içəridə, halbuki faktuşdakı qapının ağzında içəridə vurulub. Məktəbdə oxumayan bir uşağın məktəbə girmək ixtiyarı var? Xeyr. Vuran da, vurulan da məktəb, həmin məktəb. Bəli, bəli, bu məktəbə aiddir. Özü ki, ölən də müəllim nəvəsidir. Onu bildik. Müəllimə nəvəsidir. Niyə buraxıb, niyə buraxmışsınız o uşağı içəri buranı? Deyirlər ki, yox girməyib, güya həyətdə olub. Halbuki həyətdə olmayıb. Həyətdə olub harada, faktiki göstərin də yerini. İzini göstərin. Bəli, bəli, bəli. Elə, yəni elə deyirlər ki, içəridə olubdur. Sadəcə olaraq indi çölə çıxardırlar ki, onu hadisəni bizlik deyil. Və yaxşı, görün neçə nə kişi xeylağı var həyətdə. Hamısı da içəridə oturur da, düzdür. Bunların nujelini yoxlayıb içəri salmırlar.